Allah hər birimizə belə gözəl evlərdə yaşamağı nəsib eləsin inşallah. Amin deyək. Mərdəkandayıq dəyərli müştərilərimiz. 5 sotun içində sizlərə 260 kvadratlıq 480 min manata ev tapmışam. Sözün əsl mənasında mükəmməldir. Burada manqalı, burada sanitar qovşağı, burada 10 metr uzunluğunda, 4 metr yarım enində hovuzu. Bu arada hovuzumuz isitməlidir. Evin ətrafını tam dövr eləmək mümkündür. Kombi sistemi də sağ tərəfdədir. 10 tonluq su anbarı, hovuzun filtr sistemi, dövlət suyu, qazı, işığı var. Maşallah, geniş bir hol, gözəl dizayn. Ev tam əşyalı satılır. Bəzi bir-iki dənə yataq otağında əşyaları olmamalıdır. Evə girməmişəm, amma elə təsəvvür edirəm ki, elə olacaq. Burada mətbəx, mənim ən sevdiyim suyaşılı. Ya Allah, mən də sizlərlə bərabər evə daxil oluram. Evdə birinci yataq otağı özünün sanitar qovşağı. Bir saniyə işığı yandırım. Allah xeyir versin hər kim alacaqsa. 3.40 tavanın hündürlüyüdür. Evdə tam ev tam isti döşəməlidir. Ümumilikdə 3 yataq otağı var evdə. 4 yataq otağı var özünü sayın. 5 otaqlı evdir. Burada da özünün sanitar qovşağı. Qəşəng gizli dolabları. Bu da əşyalı çıxdı. Mən demişəm axı, hansısa otaq əşyasız olacaq. Ha, deyə tapdım. Burada bir dənə də yataq otağı və sonuncu yataq otağı. Demək, cəmi bir dənə yataq otağının sanitar qovşağı və mebeli yoxdur. Qalan bütün yataq otaqların mebelləri və sanitar qovşaqları var. Allah xeyir versin. 480 min manat start dedik bu evə. Hər kim alacaqsa xeyirli, uğurlu olsun. Valla məncə pulunuz varsa almağa mütləq dəyər. Allah hər birimizə can sağlığı, ruzu bərəkət versin. Özünüzdən müğayət olun. Özünüzə yaxşı baxın. Hələlik.